Salam, hər vaxtınız xeyir dəyərli müəllimlər, dəyərli izləyicilər. Bugünkü video zahımız miqə hazırlaşan ibtidai sinif müəllimləri üçün təşkil olunmuş növbəti model sınağımızın izahları ilə ibarət olacaq. İzahı keçməzdən öncə siz də həftə ərzində paylaşılan videolardan məlumat əldə etmək istəyirsinizsə, kanala abunə olub videonu bəyənib paylaşa bilərsiniz. Gəlin keçək sualların izahına. ekranı bir balaca yaxınlaşdıraq. Və birinci sualın izahından başlayaq. Fərqləndirilmiş sözlə bağlı klasteri tamamlayan fikirləri müəyyən edin. Klasterdə nə verilib? Atam, belə götürüb sahəyə yollandı. Burada fərqləndirilmiş söz bel sözüdür. Amonim kimi işlənə bilər. Bəli. Bel biri var kürək bel, biri də var insanın beli mənasında. O da kürək mənasında deyilə. Deməli amonimdir. Mecazi mənada işlənmişdir. 50 götürüb sahədə işlənilən bel həqiqi məna sözdür, məcazi söz deyil. Yəni bu yanlış fikirdir. Sinonimi var? Bəli, bel kürək sinonimidir. Doğrudur bu. Çox mənalı sözdür. Xeyr, bu bel sözü çox mənalı söz deyil. İnsanın beli çox mənalı sözdür. İnsanın beli, dağın beli. Amma kürək bel olan bel sözü sahədə işlənən bel bu çox mənalı deyil. Suala cavab verir. Bəli, beli nəyi? Bel Bu da doğru fikirdir. Deməli, burada düzgün fikirlər 2, 4, D variantı olacaq. Növbəti sualdan davam eləyirik. 2. Hansı cümlədəki fərqləndirilmiş fel məçul növdədir və həmin fel bütün şəxslər üzrə şəxsə və kəmiyyətə görə dəyişə bilər? Gəlin əvvəlcə sualun ilk hissəsinə baxaq. Fərqləndirilmiş fel məçul növdədir. Məçul növünün şəkilçisi -ıl, -ın və -n şəkilçiləridir. Bu poaltarlar çoxca yiyilib Geyməkdən geyilmək, geyilmək kimsə tərəfindən geyilir. Bu, yəni məçhul növdür. Bunu saxlayıram hələ ki. Konsertdə yeni mahnılar ifa edildi. İfa edilmək mürəkkəb sözdür və burada il şəkilçisi var. Nə mahnılar? Bu da məçhul növdür. Bunu da saxlayıram hələ ki. Buludlar sıxlaşdı, hava qaraldı. Havanın qaralmağında sözün kökü qaradır. Qara sifətdir, qara sifətindən qaralmaq feili yaranır. Feilin məçhul növü feilləri artırılaraq yarana bilər. Qara sifətdir. Sifətdən isə feilin məçhul növü düzəlməsi. Feilin özü düzələr. Yəni qaralmaq feili özün məlumlu feildir. Ona görə də mən 3-ü götürə bilmərəm. 3-ü çıxdıq. Oyundan sonra evdə yuyundum. Yumaq feilindən yuyunmaq feilimənə gəlir və yuyundumsa mən özüm yuyundum və bu işi öz üzərimdə icra etdim. Yəni bu söz məhsul yox, qaydış növdə olan feildir. Ona görə 4-ü götürə bilmərəm. Bu basaş basda o da soyuldu, soyunmaqdan soyulmaq feili və kim tərəfindən soyulursam, bu da məçul növüdür. Bunu da saxlayıram. Yəni ilk bəndə görə 3 və 4-cü bəndlər getdi. Sonra deyir ki, həmin feil bütün şəxslərə üzrə, şəxsə və kəmiyətə görə dəyişə bilsin. Hansı şəxslərimiz var? Mən, sən, o təkdədir, cəmdə biz, siz və onlar. Gəlin dəyişdirək. Mən geyildim. Sən geyildin və mən geyilib sən geyilib fikirin olmur. Yəni geyilmək feili şəxsə və kəmmətə görə dəyişmədi. Ona görə biri götürə bilmirəm. Bir getdi. Mən ifa edildim, sən ifa edildin. Fikir verin, bu da olmadı. Deməli bunu da götürə bilmirəm. Bir yerdə qalır bir dənə beş. Mən soyuldum, sən soyuldun, o soyuldu, biz soyulduq, siz soyuldunuz, onlar soyuldular. Fikir verin, hər üç şəxs üzrə həm şəxsə, həm kəmetə görə dəyişdir. Deməli, burada yeganə doğru cavab olacaq 5-ci variant, düzgün cavab E variantı. Keçirik növbəti suala. Asfaltlamaq sözünün fonetik təhlilə bağlı sxemdəki fikirlərin düzgün ardıcıllığını müəyyən edin. Doğrunun qarşısında D, yanlışın qarşısında Y yazılıb deyir. Gəlin əvvəldə sözün fonetik tələffüzünü qeyd eləyək. Bu söz asvalt ta mağ kimi tələffüz olunur. F v-yə keçir, l d-yə keçir, g x-yə keçir. 3 dənə fərq oldu burda. Gəlin indi baxaq görək hansılarına müvafiqdir. Deməli, yazılışı ilə tələffüzü arasında 3 fərq var. Bəli, 3 dənə fərqi qeyd elədik. Yəni bu fikir doğrudur. Doğrunun yanında elə bura d yazıram. Qarşılığı olmayan 3 samit işlənmişdir. C-nin qarşılığı var, v-nin qarşılığı var. L-in qarşılığı yoxdur. Bu 1 T-nin qarşılığı var, D-nin qarşılığı var, M-nin qarşılığı yoxdur, bu da 2. X-in də qarşılığı var. Deməli, cəmi 2 dənə samitin qarşılığı yoxdur. 3 samit yox. Bu yanlış fikirdir. Yazdım bura E. Çar və cingiltili samitlərin sayı fərqlidir. Gəlin sayaq. C çardır, 1 çar. T çardır, 2 çar. X çardır, 3 dənə çar var burda. 3 çar. Gəlin cingiltiləri sayaq. V cingiltilidir, 1. L cingiltilidir, 2 də zincirlitlidir, 3 m cincirlitlidir, 4. 4 cincirlili samit var. Yəni çar və cincirlinin samitlərin sayı fərqlidir. Fikiri tamamilə doğrudur. Söz q samitinın çar qarşılığı ilə bitir. Q-nin çar qarşılığı k səsidir. Amma asfaltlamaq sözü x ilə bitdi. Deməli bu yanlış fikirdir. Yəni Bu ardıcıllıqda olacaq D, E, D, E. Hansına yuğun gəlir bu sxem? B bəndinə. Baxın D, E, D, E. Bu sualı biz bu formada təhlil edib işləməliyik. Yəni çətin bir sual yoxdur. Davam eləyə növbəti sualda. Cümlələrdə fərqləndirilmiş sözlərin morfoloji xüsusiyyətlərinə görə düzgün ardıcıllığı müəyyən edin. Burada fərqləndirilən sözlər, e, deməli mən burada özümü qeyd eləyim. Ağlayan, ağlağan və bacarıqlı sözləridir. E, fərqləndirməyi unutmuşuq. Fəildən düzələn sifət. Ağlayan sözü ağlamaq sözündən ağlayan, nə edən? Bax, ağa bala çox ağlayan uşaq idi, çox ağlamayan uşaq idi. İnkarda işlədə bilərəm. Yəni bu feili sifətdir. Yəni uyğun gəldi bir bura. Daha bu feili sifət 2-də yazılıb. Səf qeyd elədim. Ağlağan uşaqları, bax ağlağan uşaqlara mən ağlamağan uşaqları deyə bilmirəm. Çünki ağlamaq sözündən ğan çeyn şəkilçisi ilə feildən sifət əmələ gəldi. Yəni ağlağan sifətin özüdür, feli sifət deyil. Feildən düzələn sifətdir. Nəticə olaraq sifətdir. Doğru cavab 2-yə uyğun gəlir bu hissə. Adlardan düzələn sifət. Bazarlıq sözdə bacarmaq felindən bacarıq Nə bacarıq? İsimdir, bacarıq ismindən bacarıqlı sifəti. Yəni adlardan bacarıq ismindən sifət düzəldi burada da. Bu da uyğun gəlir 3-ə. Doğru arıcılıq olacaq 2 1 3. Cavab A variantı. Daha sonra 5-ci sualda deyir ki, zorla qoyuna gedən köpəyin sürüyə faydası olmaz cümləsi ilə bağlı səhv. Bu tipli testlərdə, baxın, fikrin qarşısında yanlış, doğru, yanlış, doğru ifadələri yazdırır. Əgər bu fikrin özü yanlışdsa, bunun qarşısına yanlış verilibsə bu doğrudur. Yəni yanlışın qarşısına yanlış verilməlidir, doğrunun qarşısından doğru verilməlidir. Bir uyğunsuzluq varsa, deməli bu səhvdir. İndi gəlin testə həll eləyək. Zorla qoşmalı sözdür. Zorla qoyuna gedən. Necə nəcür gedib? Zorla. La burada zərf düzəldən şəkilçidir. Çünki ilə qoşma olsa, cümlə belə oxunar. Zor ilə qoyuna gedən, nə ilə? Zor ilə. Fikiri versə cümlə düzgün gəlmədi. Qoyun necə nəcür gedən zorla. La burda zərf düzəldir, qoşma deyil. Yəni bu fikir yanlış fikirdir. Bura yazıram yanlış. Baxın qarşısında nə yazdı? Yanlış. Deməli doğrudur. Yanlış fikrin qarşısına yanlış yazılıb. Qoyun omonimliyi olan sözdür. Yönlüy haldadır. Bəli, qoyun kökdür, a yönlüy haldadır. Qoyun sözünün özü omonimdir. İnsanın qoyunu qucaq mənasında, bir də qoyunu heyvan kimi yönlüy halda olması doğrudur. Yəni bu fikir doğrudur. Baxıram ki, həqiqətən də qarşısında yazılıb. Doğru. Deməli bu da düzgündür. Sürüyə quruluşda düzəltmədir. Sürməkdən sürü yaranır. Doğrudur. Yönlü halda işlənmişdir. Doğrudur. Toplu isimdir. Sürü toplu isimdir. Bu da doğrudur. Yəni hər üçü doğru fikirdir bu. Bura yazıram doğru. Fikir verin, doğru fikrin qarşısına yanlış yazılıb. A, deməli burada bir uyğunsuzluq var. Yəni səhvlik var. Cavab oldu C bəndidir. Köpyəyin sinonimi olan yiyəlik hallı isimdir. Köpək sözünün sinonimi itdir. Yiyəlik halladımı? Köpyəyin faydası. Bəli, yiyəlik mənsubiyyət var, yiyəlik hallı isimdir. Bu fikir doğrudur. Doğru fikrim qarşısına baxıram ki, elə doğrudur da yazılıb. Yəni düzdür bu da. Gedən fel isifətdir. An ən şəkilçisi fel isifətdir. Doğrudur. Tərkib əmələ gətirməmişdir. Gəlin baxaq görək. Zorla qoyuna gedən köpəyin hansı köpəyin? zorla qoyuna gedən tərkibəmələ gətirib. A, gətirməmişdir. Deməli yanlışdır. Yəni bu fikir ümummilikdə oldu, yanlış. Baxıram ki, qarşına yanlış yazılıb. Demək ki, doğrudur bu da. Deməli uyğunsuzluq oldu C variantında. 6-cı sualdan davam eləyirik. Hansı cümlədə həm qeyri-müəyyən, həm də təyinəvəzlik verilmişdir? Hamma qeyri-müəyyən, heç nə qeyri-müəyyən. Burada təyinəvəzlik yoxdur. Belə işarə əvəzliyi, öz təyinə əvəzliyi. Burada qeyri-müəyyən yoxdur. Kim sual əvəzliyi, hər təyinə əvəzliyi. Burada da qeyri-müəyyən yoxdur. Hər şey qeyri-müəyyən, bütün təyinə əvəzliyi. Qeyri-müəyyən və təyin. Doğru cavab D variantı. O, biz o əvəzliyi həm şəxsə, həm işarə vəzliyi ola bilər. Biz də yenə şəxs əvəzliyi. Ona görə E variant daha uyğun gəlmir. Düzgün cavab D variantı. Davam eləyirik növbəti sualdan. 7. Nümunədə hansı durğu işarələri buraxılmışdır? Daisı Vüqardan qoşa nöqtə. Vüqarda adanmadır böyük hərflə yazılmağı doğrudur, yəni. Fikir aşağı sətrə düşdüyü üçün dialoq halına getdi. Dialoqda nə edəməliyəm mütləq? Tirə qoymalıyam. Bacıoğlu, İskəndərnəm İskəndərname peyamasını oxudunmu? Bacıoğlu burada xitabdır, vergül. İskəndernamə payaması. Payamanın adı mütləq dırnaq içərisində verilməlidir. Payamə, şeir, hekayə bunlar dırnaqda yazılmalıdır. Oxudunumu deyə soruşdur. Bax, soruşdur deyirsə, normalda mən deyədən əvvəl nə qoymalıyam? Virgül, tire, düzdür? Amma ə, burada sual cümləsi var. İskəndernamə payamasını oxudunumu? Deməli mən vergülün yerinə sual işarəsi qoyacağam və vergülə ehtiyac yoxdur. Oxudunumu? Sual, tire deyə soruşdu. Bu qədər. Yəni bu cümlədə 1 qoşa nöqtə var. 1 tire, 2 tire, 2 tire var. 1 qoşa nöqtə, 2 tire, daha sonra vergüllərin sayına baxıram. 1 vergül var, bura yazıram vergül. Sonra dırnaqlar var. Dırnaq. Bir dənə də sual işarəsi var. Sual. Gəlin görək, qoşa nöqtə, 2 tire Baxın, 2 tire, 2 tire, 2 tire, bunlarda 1 tiredir. Yənlə D getdi. Dırnaqlar B bəndə dırnaqlar qeyd olunmayıb. 2 vergül var, 1 vergül var. Biz 1 vergül saymışdıq, çünki burada vergül tire D-dən əvvəl olmalı idi, amma sual işarəsi olduğu üçün sual tire oldu. Yəni 2 vergül yox, 1 vergül var. Doğru cavab oldu C variantında. Davam eləyirik, növbəti sualdan. Eyni köklü sözləri müəyyən edin. Qurulmaq, qurutmaq. Deməli, qurulmaq sözünün kökü quru qurula qurutmaq sözünün kökü quru, qurutmaq. Hər iki sözün kökü qurudur. Quru sözü həm necə sualına cavab verən sifət ola bilər. Məsələn, quru paltar necə paltar? Bir də var qurumaq fel kimi. İndi mən hardan belələcəm ki, burdakı quru hansının iqtisasıdır. Yəni birinci quru sözünə artırılan la şəkilçisi. Götürürəm artırıram başqa sözə. Məsələn, qarala La şəkilçisi nəyə qoşuldu? Qara sifətinə. Deməli la felə yox, sifəti artırlan şəkilçisidir. Ona görə quru la sözündəki quru burada sifətdir. Burdan işarə qoyuram, yazıram, bu sifətdir. Qurutmaq sözünə artırılan t şəkilçisidir. Məsələn, o xutmaq. Oxumaqdan oxutmaq. T şəkilçisi də felə qoşuldu. Oxumaq felinə qoşuldu. Deməli burdakı quru feldir. Eyni neçəçlü sözlərin kökü mütləq eyni tərkibəsi olmalıdır. Ona görə də mən A variantını götürə bilmirəm. Birinin kökü sifət, digərinin kökü feldir. Sıxlaşmaq, sıxdan sıxlaş, sıxılmaq, sıxdan sıxılmaq yaranır. Yəni eyni məsələ var. Quru sözünü silib burada sıx yazıram. Sıx sözü də eyni qaydada həm sifət ola bilər, məsələn, sıx, necə sıx, bir də var sıxmaq fel, həm də fel olur. Yenə yəni, artırılan şəkilçilərə baxıram. Laş şəkilçisi. Laş şəkilçisini gətirirəm, artırıram başqa bir sözə. Məsələn, birləşmək, birləşmək. Gözəlləşmək. Burada birləşmək nümunəsini xüsusi qeyd elədim. Birdən birləş yaranır, gözəldən gözəlləş yaranır. Baxın, laş şəkilçisi burada bir sayna qoşuldu. Yəni adlara qoşuldu, felə qoşulmadı. Laş şəkilçisi bura gözəl sifətinə qoşuldu. Yenə adlara qoşuldu. Yəni laşlaş şəkilçisi felə yox adları artırılan şəkilçidir. Yəni sıx burada yenə qurula sözündəki kimi eyni qayda sifətdir. Sıx necə? ıl il, il şəkilçisi artırıldı burada. ıl şəkilçisini artırılan başqa bir sözə məsələn yazılmaq. Görək nəyə artırıldı? Yazmaqdan yazılmaq. ıl şəkilçisi felə qoşuldu. Deməli burdakı sıx da yenə feldir. Yəni sözün kökləri də burada müxtəlif nitq hissələridir. Ona görə B bəndi də olmayacaq. Bağlayıcı sözünün kökü bağ, ondan bağlama, ondan bağlayıcı. Bağban sözünün kökü bağ, ondan bağban yaranır. Bağbandakı bağ meyvə bağıdır. Meyvə bağına baxan adama bağban deyirlər. Amma bağlayıcı sözünün kökündəki bağ bu bir əlaqədir. E, meyvə bağı deyil, yəni bağlayıcının kökü meyvə bağı ola bilərmi? Xeyr. Deməli burdakı bağlar da müxtəlif nitqlərdir. Bağ nə dərəcə müxtəlif məna daşıyır? Eyni nitqlə sı hər ikisi isimdir, amma məna müxtəlifdir. Çünki bağ sözü homonimdir. Onun görə bu onLoad da eyni köklü ola bilməz. Yazıcı yazışmaq. Yazıcı sözünün kökü yazmaq, ondan yazı, ondan da yazıcı yaranır. Yazışmaq sözünün kökü yazmaq, ondan yazışmaq yaranır. Baxıram ki, hər iki sözün kökü yazmaq felidir. Hər iki sözün kökü eyni mənanadadır və hər ikisi düzəltmədir. Deməli, doğru cavab D variantı olacaq. Daha sonra E bəndində verilən düzlənmək, düzülmək sözü. Düz sözü də eyni sıx sözü kimi həm sifət ola bilər, düz yol. Necə yol? bir dəvət düzmək feili. 2 nit xəssəsi ola bilər. Burada düzlənmək sözündə düz sözün köküdür. lən leksik şəkilçi. Düz kökdür, ülü leksik şəkilçi. lən lən şəkilçisini artırıran başqa bir sözə. Məsələn, ağıl lanmaq. Baxıram ki, lan şəkilçisi ağıl ismini artırılıb. Yəni bu adları artırılır. Deməli, düz burada nə olacaq? Sifət. Baxın burdakı kimi Düzülmək sözündə ıl el şəkilçisidir. Bayaq elə aid nümunə yazdım. Yazılmaq, yazmaq felinə. Deməli, burdakı düz fel olacaq. Yenə köklər müxtəlif nitqssi olduğuna görə bunlar eyni köklü söz ola bilməz. Yəni E variantda düzgün cavab deyil. Doğru cavabımız D variantı. Davam eləyirəm növbəti sualdan. 9. Şeirin neçəncə misralarında söz birləşməsi işlənmişdir? Deyil. Bilirsən, təzə bir əsər yazıram. Təzə əsər. Bu söz birləşməsidir. 1-ci misrasında var. Eh nələr düşünüb, nələr yazıram? Burda yoxdur. Hər sözü incidir, hər sözü haqdır. Hər sözü 2 dənə burda isim birləşmə var, söz birləşməsidı bu da. Adamı göylərə qaldıracaqdır. Burda söz birləşməsi yoxdur. Deməli 1-ci və 3-cü misralarda söz birləşməsi var. Doğru cavab D variantı. Davam eləyirik növbəti sualdan və sonuncu sualımızdan. 10 Variantlardan birində numerativ söz kəmiyyət fərqi əmələ gətirmişdir. Bu tipli testləri həll etmək üçün biz ifadəni bir dəfə numerativ sözlə oxuyuruq, bir dəfə numerativ sözsüz. Bax, 10 ədəd çanta. Gəlin burdan başlayaq. 10 ədəd çantada neçədənə çanta var? 10 dənə. Bax, ədəd sözünü silirəm burdan, onsuz oxuyuruq. 10 on çanta, neçədənə çanta var? Yenə də 10 dənə oldu. Yəni sayı bərabərdir. Burada kəmiyyət fərqi olmadı. 5 nəfər fəhlə. Neçədənə fəhlə var? 5 dənə. Nəfəri burdan qaralayıb çıxardıram və onsuz oxuyuram. 5 fəhlə. Neçə fəhlədir? Yenə 5dir. Fikirlərin yenə kəmiyyət fərqi yoxdur. 2 baş inək. 2 baş inəyi. Neçədən inək var? 2 dənə. Baş sözünü çıxarda baxıram. 2 inək. Neçəyin nəki var? Yenə 2 dənə. Deməli burada da fərqi yoxdur. 3 ədəd gül. Neçə dənə gül var? 3 dənə. Ədəd sözünü çıxardıram. 3 gül. Neçə gül var? Yenə 3 dənə. Deməli yenə sayı fərqi yoxdur. Bir sürü qoyun. Bir sürü qoyunda neçə dənə qoyun var? Məsələn, bir sürdə deyək ki, 100 dənə qoyun var, özümüzdən deyək. Sürünü çıxardıram, bir qoyun. Neçədənə qoyuna söhbət gedir? Bir qoyundan. Aha, deməli bir sürü qoyunla bir qoyun arasında kəmiyyət fərqi yarandı. Yəni sürü numerativ sözü, kəmiyyət fərqi əmələ gətirən numerativ sözdür. Doğru cavab A variantı. Bugünkü zəhallardan bu qədər dəyərli izləyicilər videonu siz də istədiyiniz yerdə paylaşıb imtahana hazırlaşan müəllimlərə kömək ola bilərsiniz. Biz də əlimizdən gəldiyi qədər imtahana qədər sizlərə dəstək olmağa çalışacağıq. Bugünkü izahlardan bu qədər. Kanala abunə olmamısınızsa hələ mütləq abunə olub bizə dəstək olun. Sağ olun, növbəti izahlarda, növbəti videolarda görüşərik.